Bu qurumlar bu vəziyyətə hazır olmalı idilər. Amma bu qurumlar bu vəziyyətə görünən oldu ki, hazır deyilmişlər. Bunların başı qarışıb özlərinin şəxsi bizneslərini artırmağa, köhrə avadanlıqların üstünü krasqalayıb təzə adı ilə dövlətə sırmağa, pulları mənimsəməyə aidiyyəti qurumlar o qədər korrupsiyaya bulaşıblar ki, başları qarışıb öz işlərinə, dövlətin işi, millətin işi yaddan çıxıb qalıb. Qurumlar ki, bu səhvlərə yol veriblər, bu vəziyyətə hazır deyirlər. Bunun özü dövlətə bir xəyanətdir, millətə bir xəyanətdir.